260 sayılı məktəbin 5-5 sinifini dəvət edirik. Müəlliməsi ilə birlikdə buyursunlar. Salam uşaqlar! Necəsiniz uşaqlar? Deyin görüm, siz Şaxta babayı siz çoxmu darıxmışsınız? Elə bizlər də, mənim gözəl nəvəm qar qız, dostumuz Mimişka da biz də birlikdə gəldik ki, sizləri intizarda qoymayaq mənim əzizlərim. Uşaqlar, deyin görüm, bu 2016 sizin üçün necə yadda qalan bir il oldu? Mənim üçün xeyirli bir gün oldu, çünki müəlliməm və bacılarım burada olduğuma görə. Müəlliməm və bacılarım burada olduğuma görə bizə təşkil elədiniz. Bu, biz həmişə yadımızda saxlayacaq, xatirə kimi. Afərin, yəni ki, bu gözəl məkan olan Aygün City-də olduğunuza görə yəni yadda qalan bir gün oldu, elədir mənim əziz balam? Çox gözəl, bir alqışlar gəlsin. Və sənin üçün necə bir əlamətlər gün oldu mənim əziz nəvə? Aferin, aferin. Yaxın gəl görüm, aferin. Adın nə oldu? Əli. Əlini bir gülün turalı dışılarının. Çox gözəl. Bizim gələcəyimiz, zəyimizdir bu, inşallah. Bəs özgə kimlər üçün bu oğlanlarda yaxta qalar? Eşidə, yaxın gəl görüm. Adın nədir? Anar. Anar, sənin üçün necə hansı əlamətlər gün oldu? Mən də yarışda olmuşam, bir də özüm üçün kalitədən kömək almışam. Aferin, çox gözəl fəxrimizdir, çox gözəl. Qar qız, gör necə bu illər, necə yadda qalan uşaqlar üçün günlər olubdur. Aferin, gəl görüm sənin üçün nə yadda qalan olub, gəl görüm, bu köhnəyliyi yola salırıq. Buyur, işidim, adın nədir? Həmid. Həmid, sənin üçün yadda qalan hansı gün olubdur ildə? Aygün Seyitliyə sinif yoldaşlarım və müəllimimlə gəlməliyik. Aferin, çox gözəl, bu gözəl məkan hamı üçün xoşdur, elə bizlər üçün də. Keçək bizim xanımlarımıza, bu gözəl balalarımıza. Maşallah, biri-birindən gül kimi, çiçək kimi. Gəl görün mənim balam, gəl görün mənim balam. Adın nədir? Fidan. Fidan, sənin üçün nə yaptı qalan? Mən də rəqsdə birinci yer tutmuşam. Maşallah, maşallah, bu uşaqlar hamısı qalibdir ki. Alqışlar gəlsin Fidana da, mənim əzizlərim. Çox gözəl. Gəl görün kızım, gəl görün. Sizlərini necə yadda saxlamışsınız? Bu məktəbdə dostlar
məktəbdə yeni şagirdlər gəlib və yəni məktəbimizdə yaxşı 5-ci sinifdə yaxşı keçir bizdə. Afərin, çox gözəl, çox gözəl. Var mı yenə yadda qalan? Gəl görə, önəmli yadda qalan. Xədicə. Ha, deyirəm yadda nəcə. Mən təxir edirəm ki, mənim qardaşım əsgərdir. Afərin, bir gürültülü əsgər var. Hamısı da ölçüdarıq bir əzdən. Bir əzdən hələ tələsimi, bir əzdən. Çox gözəl əsgərlərimizlə salamlıyırıq. Onların da bayramları mübarək olsun. Bir də alqışlar gəlsin əsgərlərimizə. Bəli, sən fəxr elə bilər, bilərsən ki, sənin qardaşın əsgərdir, bu əsgər bazısıdır. Alqışlarla yerinə. Var mı özgə sözü olan? Səhra. Güləş üzrə kimdir? Güləş üzrə? Mən qorxdum. Şaxta baba qorxdu, ha bu qızlar? Kimdir yerə? Aferin, aferin. Oğlanlar, nə deyirsiniz? Bu nədən işte bu qız? Gəl görüm, nə demək istəyirsən, gəl görüm. Üzü belədir yalnız kameraya ki, yalnız yaxşı geniş planda götürsün, buyur. Mən bir də hamının yeni ilini təbrik edirəm, bura gələnlərə çoxlu təşəkkür edirəm. Mən başda olmaqla Neyli müəlliməmə və sinifimizin əziyyətini çəkən Zuhalıya təşəkkür edirəm. Allah onları bizim başımızın üstündən əksik eləməsin. Amin, hər iki müəlliməmizə alqışlar gəlsin, çox gözəl arzular bildirdi. Var mı yuvardan gəl, gəlsin yaxınıma, gəl görüm. Gəl görüm, gəl görüm mənim, gözəl balam. Adın nədir? Sən. Sənin üçün yadda qalan nə oldu? Müəlliməmlə öz uşaqlarımla bir dəfələrim düşünməyə. Afərin, çox gözəl əlamətlər gündür. Gəl görüm, siz yürən sözünüz deməzdim, yaxın gəl. Yaxın gəl görüm, eşidirəm, sənin adın nədir? Aysel. Aysel, sən də görüm. Rəsim üzrə birinci yer seçmişəm. Maşallah, maşallah, bir alqışlar gəlsin. Gürültülü uşaqlar, eşidmirəm. Həzival deyirlər, alqışlar eşidmirəm. Gəl görüm, gözəlim, gəl görüm. Sənin adın nədir? Gündür. Aferin. De görüm, sənin sinizə yadda qalan il oldu. Mən səhəmətdən olan qız müəlliməmdə və sinif yoldaşlarına aycın sizdə yeni ili keçirməyimiz. Aferin, aferin. Mən uşaqlar, çox sevindim. Müəllimə, buyurun zəhmət olmasa. Müəllimə, mən sizi bir daha təbrik edirəm. Bütün bu uşaqların əldə elədikləri o gözəl nailiyyətlər, hamısı mən bilirəm ki, sizlərin əziyyətidir. Siz çox əziyyət çəkmişsiniz. Ona görə də belə baxıram, maşallah, devlət. Bu uşaqlarınız böyüsünlər, maşallah, inşallah. Sağlıqlıqla. Bunlar hamısı ölkəmizi idarə edən uşaqlardan biridir. Hər birisi. Çox gözəl. Uşaqlar, müəlliməmizə bir gürültülü alqışlar gəlsin. Və verirəm mikrofonu müəlliməmizə, sizə olan ürək sözlərini bildirsin. Buyurun, müəllim. Çox sağ olun. Əziz balalarım, mən çox şadam ki, sizin sinif rəhbərinizəm. Mən bu il onları bu il götürmüşəm 5-ci sinifdən. Mən necə bunları indi görürəm, arzu edirəm ki, axıra qədər də belə olsunlar, ağıllı olsunlar həmişə. Çox istedadlı uşaqlardır, çox ağıllı uşaqlardır. Həqiqətən fəxr edirəm bu siniflə. 2017 sizin üçün düşərli olsun. Bizim əlaçılarımız var, yaxşı oxuyanlı oğlanlarımız var, qızlarımız var. İnşallah yarım illik əlaçılıqdan başa vuracaq təbii ki. Nə deyim, can sağlıq, sizə valideynlər də onların Allah işlərindən əski eləməsin. Amin, amin. Ki, hamımız şah xoşbəxt yaşayaq. 2017-ci ildə təbrik edirəm bizə. Çox sağ olun. Çox sağ olun, çox sağ olun. Sizə buyurun müəllimə. Elə özünüzlə. Biz də təbrik edirik müəllimənizi 5-5 sinif adından. Necəz desə belə illərə çıxarsın. Bir çox gözəl müəllimə, həmişə bu gül kimi təravətli qalasınız. Allah uzun ömür versin sizə. Özür olsun bu götürdüyünüz, bu il götürdüyünüz bu körpələri məzun sinifi buradan yola salasınız inşallah. Uşaqlar, bu da artıq qarımız da yağdı. Şaxta babanın qarı da yağdı, nə istəyirsiniz? Şaxta baba, bir uşaqlar. Hamı düzülür, kollektiv bir şəkil təsiririk. Mənim əziz nəvələrim. Mənim şirin şəkər gül balalarım. Bir cərgə arxada aşağıdan yığılırıb. Otoqraf.
Yığ uşaqları. Qoşuluram, sizləri bir daha ürəkdən təbrik edirəm. Arzu edərdim ki, 2017-ci il ölkəmizə sülh gətirsin, əmnamanlıq gətirsin. Və siz də 2017-ci ili uğurla başa vurasınız. Alqışlar gəlsin, mahnımız gəlir və hamınızı, Şaxta Baba, qarınız və mənlə birlikdə hamınızı rəqsə dəvət edirəm. Yeni iliniz bir daha mübarək olsun. Mahnımız gəlir.
mübarək olsun. Yenə də sözü verək Gözəl Şaxta babamıza. Get up.
Thank you.
Mən çox sağ olun, minnətdaram həmin. Mən də təbrik edirəm. Bayrağınız mübarək olsun. Eşq olsun sizə. Bakının qara qızları, hamı rəqsləyin. Thank you.
Təşəkkür edirəm, hünətlərəm. Bayramınız bari olsun, hünətlərəm. Alqışlarımız gəldi, bir gürültür alqışlar. İndi isə səhnəmizə rəqsə dəvət edirik. Çox sağ olun, daha bir vaxtımız gəlsin. Olsun, bayramımız bir daha var.
bilirsin, Şahda baba? Təşəkkürlər adışına gəldin, mənim əzizlə belənim bu gözəl xanımımıza. Kürültün adışına gəldin. Zəhmət çəkirlər bu gün bura buyurublar. Sizin bayram əhvə ruhu yəncək. Qaz qaz əhvə ruhuya qatmağa gəlirlər. İn... Maestro. Yeah.
çok güzel. İndi ise uşaqlar, sizleri alkışlarımızla yola salırıq. Bizim başqa uşaqlarımız da gəlir, onların da tədbirləri var. Bir daha yeniliniz mübarək olsun, çox sağ olun. Yani bu tür uşaqları ərsiyə gətirir. Ona görə bir gürültü alkışlar gəlsin Fərzə xanıma. Bayramınız mübarək olsun, buyurun xanım. Yola salın uşaqlarınızla birlikdə sizə. 101 sayılı məktəbin uşaqları, müəllimləri, buyurun, buyurun yanına gəlin. Elmarı müəllimə. Hoşçakalın valla, öz teşekkürümüzü bildiririk. Sağ olun ki bu cürden mekar olan aydın sikmiye. Elin siz gelin sözü verin bir başa müəllimimizin özüne. Buyurun müəllimə, öz sözlerinizi buyurun deyin. Çok güzel, sizlerin arzularına biz de koşuluruz ve sizi bir daha tebrik ederim. Her iki güzel hanımımıza bir gürültülü alkışlar gelsin. Melimelerimize alkışını uşaklar, gürültülü. Bayramınız bir daha mübarek olsun. İnşallah sizlerin, yani bu gürültüden geçseniz de ayın 31'ine kimi bizim burada bu tür tedbirlerimiz var, Ferdi Hanım, bu tür tedbirlerimiz var. Yine teşrif buyurabilirsiniz, konağımız olarsınız. Öz uşaqlarınızla, yakınlarınızla bir daha yeniliniz mübarek olsun. Mənim əzizlərim, bayramınız mübarek olsun. Bayramınız bir daha mübarek olsun, mənim əzizlərim. Aferin. Alkışları için bilirəm uşaqlar. Bu güzel gül balalarımıza alkışlar gelsin. Uşaklar bayramınız bir daha mübarek olsun. Ay bravo alkışlar.
Çok güzel. Gel gel bana da rehber gel yanıma. Adı ne?